Aziz tamaşaçılar, bugün size dünyaca meşhur rejissor Andrei Tarkovski'nin şedevr filmlerinden sayılan Cüzgü filmi hakkında Elisa Cabbarov'un yazdığı maraqlı bir yazısını səsləndirəcəyik. Cüzgüye bak. Elə bilirsən asandır. 5-10 saniyeli yok. Rahat otur, dəqiqələrlə bak. Cüzgüdə əks olununa bak. Poz verib gülümsüyüb xoşuna gələcək sifətlər alma. Necə varsan, eləcə də bak. Soyun güzgünün qabağında. Lümlüt soyun. Təslim ol. Cüzgüyə təslim ol. Cüzgünün verəcəyi hökmü gözlə. Sonra da müthicəsinə dinlə bu hökmü. Necə ki Tarkovski dinlədi. Necə ki Tarkovski çəkinmədi güzgünün qabağına soyunmaqdan. Hər şey ondan başladı ki, yaşlanmış anasının ölməyindən qorxmağa başladı. Qorxu hər şeyi yadına saldı. Birdən hiss etdi ki, həftələrlə, aylarla hal əhvalını tutmadığı anası həyatını o və bacısı Marina üçün qurban verib. Hiss etdi ki, anasının sevdiyi birinci arvadı İrma ilə boşanandan sonra Allahın mı, iblisin mi göndərdiyi ikinci həyat yoldaşıları isə ilə heç uyuşmadılar. Nə anası, nə bacısı, nə də şair atası. İkinci həyat yoldaşı Larisa'nın qurduğu adada təkcə dostlarından yox, anasından da uzaqlaşdı. Uşaqlığı, ailəsi, böyüdüyü ev üçün, ada böyük torpaq üçün necə həsrət çəkirsə, Andrei elə həsrət çəkdi. Anasını itirmək qorxusu, adada həbsdə olan adamın uşaqlıq adından böyük torpaq həsrətindən doğdu bu film. Təsadüfü deyil ki, ilk adı etiraf idi. İlk versiyada ana filmin əsas obrazı idi. İlk versiyada Tarkovskin anası Mariya Ivanovna filmin qəhrəmanı idi. Film anası ilə müsahibə əsasında qurulmalı idi. Həkim, psixiatrla. Müsahibə gizli çəkilməli idi. Amma Tarkovskinin kino rejissor kimi formalaşmasında mühüm rol oynamış sənət yoldaşı kino operator Vadim Yusov onun öz anasını təcrübə dovşanı kimi istifadə etməsini qəbul etmədi və filmdən imtina etdi. Diplom işini, İvan uşaqlığı, Andrei Rublyov kimi dünya kino tarixində iz buraxmış şedevrləri bir yerə çəkdiyi operatorun bu addımını Tarkovski xəyanət kimi qiymətləndirdi. Dahi filmə gedən yolda bu ilk çətinlik oldu, amma sonuncu olmadı. Əvvəl-əvvəl müharibələrdən, tarixi xronikadan və real hadisələrin bərpası olan bədii səhnələrdən ibarət olacağı düşünülmüş film son versiyaya qədər çox yol gəldi. Asan gəlməsin sizə gözü qarşısına dayanmaq. Fərdin taleyini göstərməklə nəslin, millətin, dövlətin taleyinə güzgü tutmaq Tarkovskinin sevimli fəndidir. İvan uşaqlığında, Andrei Rublyovda da bu var. Güzgüdə də bu fənd öz şedevr həllini tapıb. Filmin baş qəhrəmanı müəllifin özüdür. Hətta filmə daxil olmayan final səhnəsində Tarkovski qəhrəmanı özü ifa edib. Son montaj versiyasında bu kadrlardan imtina edib. Beləcə filmdə tamaşaçı baş qəhrəmanın Innokenti Smoktunovski tərəfindən ifa edilən səsini eşidir. Tarkovski 60-cılardan idi. Müharibə uşağı idi. Stalinə nifrət edib, Lenin haqda illüziyalardan qurtulmayanlardan, ateizmin diktaturasında Allah axtarıcılığa qapılıb, pravoslavlığın estetik dəyərlərini eksploitasiya edənlərdən idi. Amma Tarkovski ənənəvi 60-cılar istihasında qalmadı. İvan uşaqlığından sonra öz yolu ilə getdi. Güzgülü öz nəslinin, 60-cıların taleyə salınaməsini yaradıb, müasirlərinin aktual, amma əbədilikdən xali problemlərinə əlvida dedi. Sufi terminologiyasa desək, güzgüdə müəllif şəriət təriqətdən qurtulub, həqiqət mərifətə qədəm qoydu. Çəkilişlər zamanı senari çox dəyişdi. Ana ilə müsahibədən imtina edildi, əlavə epizodlar çəkildi. Filmin ilk montaj olunmamış materialları studiya rəhbərliyini riqqətə gətirir, amma xoş günlərin ömrü uzun olmur. Montaj mərhələsi rejissoru dalına diriyir. Film bir bütöv orqanizm olaraq montaj olunmurdu. Ayrılıqda epizodlar şedevr səviyyəsində idi, film isə yox idi. Bütün bunları Andrei filmin hazırlıq mərhələsində artıq hissedirdi. 1973-cü ilin 23 martında gündəliyində yazırdı. Son zamanlar mənimlə nə isə baş verir. Mən hiss edirəm ki, həyatımın ən böyük əsərini yaratmağa hazıram. Əminliyimin əsas səbəbi istifadə edəcəyim materialın sadəliyi və sonsuz dərinliyində, adiliyi və ana məqsəddən yayındırmayacaq qədər bayağılığındadır.
hissettiğim, bildiğim, dərk etdiyim qədərilə mən bu materialı əsər üçün ideal sayıram. Bircə problem var. Alınacaqmı? Qurulacaq konstruksiyaya can verməyi bacaracaqmı? Ayrılarla uzanan montaj günlərinin birində hipnoz vasitəsilə pərtəkliyi müalicə edən həkim haqda məlumat verilir. Senari müəllifi Mişari Mətarkovski bunu ilahi bir şans kimi qiymətləndirib, epizodu çəkirlər və montajar Lyudmila Fejinovaya bu epizodu filmin əvvəlində montaj etməyi təklif edirlər. Epizodda hipnoz altında olan pərtək gənc nit qüsurundan azad olur və deyir, mən danışa bilirəm və film doğulur. Onlarla montaj versiyalarından sonra film dünyaya gəlir. Sonralar Andrey Kançalovski yazırdı, nə zaman montaj olunmasının dəxli yoxdur. Çünki kərpizlər, yəni filmin epizodları qızıldandı. Müharibə iştirakçıları bir qayda olaraq, döyüşün ilk şoku zamanı baş verən psixoloji halı tez-tez təsvir edirlər. Real ölüm təhlükəsi ilə ilk rastlaşan zaman bütün həyatın bir kino lenti kimi gözünün qarşısından keçir. Özdə vacib hadisələr yox, üstəlik də çox xırda detallarla. Uşaq vaxtı yediyin sıyı boşqabın üstündəki naxışlar, orta məktəbdə adi dərs günlərindən biri və məktəb çantanın aşılanmış dərisi, dadlığın müxtəlif tamları dadı və s. Tarkovski güzgüdə bu psixoloji fenomeni real kino obrazları ilə canlandırıb. Final öncəsi səhnədə kadr arxasında qalan baş qəhrəman müəllifi müayinə edən həkimin mətnində gözlənilməz ağır diagnoza ilham edilir. Döyüşdə olan əskərin ilk ölüm təhlükəsi səbəbindən rastlaşdığı psixoloji halı, filmin baş qəhrəmanı ağır xəstəlik, filmin müəllifi Andrey Tarkovski isə anasını itirmək və ona olan borcunu ödəyə bilməmək qorxusu səbəbindən yaşayır. Filmin nümayişindən sonra film nə haqda idi sualına cavab verməyə çətinlik çəkəcəksiniz. Filmin düz xətt üzrə inkişaf edən süjeti yoxdur axı. Mozaik prinsiplə toplanmış xatirələr. Qəhrəmanın uşaq vaxtı yay aylarında kətdə yaşayarkən çiskin yağış altında daxmanın yandığına şahidlik etməsi, əlindən süd qrafinin dağılması, çayda üzərkən o biri sahildə anasının paltar yuması, anasının qonşu kəndə gedib uzaq tanışlarına yeganə zinət əşyası olan sırğalarını satmağa cəhd etməsi, atasının cəbhədən məzuniyyətə gəlməsi, hərbi hazırlıq dərsində kontuziyalı müəllimin səhvən işlək bildiyi qumbaranı bədəni ilə örtməsi. Başqa tərəfdən isə Əlahəzrət tarix. İspaniyada diktaturadan qaçıb mühacirət edən ailələrin faciəsi, Sovet əskərlərinin Sivas çayından keçidi, Sovet-Çin sərhədində gərginliklər, atom bombası partlayışı, bir-biri ilə səbəb-nəticə bağlılığı olmayan kadr və episodların, ağ-qara və rəngli çəkilmiş planların, bədii və xronikal kadrların sintez nəzərindən güzgüdə Tarkovski sırf kinematografik cəhətdən fövqəladə nəticə əldə edib. Sanki sınmış güzgü hissələrində əks olunmuş həqiqət, gerçəklik təsvirlərini zilalayıb. Onların arasında sirli bağlılığı tapıb. Filmin nümayişlərindən biri Moskvanın elit elmi mərkəzlərinin birində olur. Müzakirələr gecə 1-ə qədər çəkir. Artıq xadimə müzakirələrin bitməsini gözləmədən öz işinə başlayır. Cürbəcür, müəllifin ağlına belə gəlməyən traktovkaların isə sonu görünmür. Axırda xadimə dözmür və deyir, nə sərənləyirsiniz? Qəhrəman günah eləyib, vicdanı da ona əzab verir də. Tarkovski həmin baxışın diskusiyasında onlarla traktovkada məhz xadimənin versiyasını bəyəndiyini yazırdı. Vicdan əzabı. Azabın sənin saldığı hal və bu şok halın sənin yaddaşında oyatdığı asosiasiyalardan, yuxulardan ibarətdir güzgü. Güzgüyə bax, üzünü çevirməyə tələsmə. Elə bilmə ki, asandır.